Bugünün ilk forumumuzun ise 4. paneli. Ziddiyetlerin debatı panelinin moderatörü, İTV Radyo'nun rehberi DJ Fatih'i sahneye davet edilir. Yorultulu alkışlarımızla. Spikerlerimiz, Söhbetgah layihəsinin yaradıcıları Tural Yusifov ve Ali Xayal. Növbəti spikerimiz, Cırtdan Show'nun prodüser ve bədii rehberi İlham Qasımov. Əziz dostlar, xoş gördük. Yenidən Milli Marketing Forumunun səhnəsində olmaq mənim üçün çox xoşdur. Hiss etdiyim qədəriylə illər keçdikcə yeni iş adamlarını, sahibkarları, o cümlədən biznes mühitinin vacib insanlarını öz ətrafında toplayan Milli Marketing Forumu bu dəfə də bizə bütün mənalarda həm səhnədə, həm də forumun iştirakçıları sırasında yeni üzlər, yeni adlar tanımağa imkan yaradır. Hər birinizə xoş bir gün arzu edirəm. Forumun ikinci günündəyik və mənim yanımda eləşən üç nəfər mənim əziz dostlarım, çoxdan tanıdığım, yaxşı tanıdığım insanlardır. Heç şübhəsiz ki, siz də onları fəaliyyətini izləyir və onları yaxşı tanıyırsınız. Sözün açığı, bugünkü forum gününə qədər mən düşünürdüm ki, bizim müəyyən şeylər barədə ortaq qənaətlərimiz var, bəzi şeylər barədə fərdi qənaətlərimiz var və onların da hər şey haqqında fikrini yuxarı aşağı az qala bilirəm, amma bu yaxınlarda forum təşkilatçıları bizim gəldiyimiz qənaətlərin bəzilərində müəyyən ziddiyyətlər olduğuna işarə etdilər və bunun belə olub-olmadığını mən araşdırmaq üçün forumdan səhnə istədim və uyğun olaraq da bugün qarşınızdayıq. Son illər, son bəlkə 10 ildə xüsusilə dərin tədqiqat obyektlərindən biri insanların təfəkkür modelləridir. Yeni reallıqda dünyanın dəyişməsi ilə bizim də vərdişlərimiz az qala idarə olunmayacaq dərəcədə və bizim hən düşünsək də ki, bizim şuurumuz tərəfindən idarə olunur. Tamamilə yeni qaydalarla çalışan bir təfəkkürümüz var. O təfəkkürün maraqlı özəlliklərindən biri də odur ki, hal-hazırda bizim təfəkkürümüzlə baş verənləri təfəkkürün Twitterləşməsi adlandırırlar. Və deyirlər ki, biz az simvollu, kiçik həcimli, kinosevərlər bilər, bir aktlı, bu cür ölçüləri həzm etməyə daha meyilliyik. İndi iri məzmunlar, böyük həcimli əsərlər artıq beynimizin belə deyək ki, həzm etmək gücü ilə uzlaşmır. Və Cem Yılmazın son Bakı konsertində mən bayaq gördüm ki, bir neçə nəfərlə biz zaldan izləmişdik birgə. Cem Yılmaz misalı desək, sanki kara komik filmlərdən sonra insanlar hansısa vəd edilən Qalata canavarı filmini yox, Erşan Kuneri serialı kimi bir şey istəyirlər ki, o məzmunun içərisində eyni qəhrəmanlar olsun, hər dəfə fərqli vəziyyətlərə düşsünlər ki, bizə bunu həzm etmək asan olsun. Terminator 1, Terminator 2 bu məntiqlə yaranıb. Beyin daha dəmdəskah qəbul etmir. Sup, salat, langet, püre və desert çoxluq edir. Yəni biz heç qab çirk etmədən bir kanapaya qədər balaca porsiyalarda məlumat almaq istəyirik. Əgər fikir verirsə, bütöv bir dastanı əzbər bilən adamlar artıq 100 illərdir ki, rastımıza çıxmır. Və belə bir dövrdə həm söhbətlərim az qala 2 saatlıq podcast faylları yaradır və bir həftədən çox kongres xolu boşalmağa qoymayan 75 dəqiqəlik tamaşa qoyurlar səhnədə. Hər iki məhsulun auditoriyasının o məzmunu qabağa eləmək, biz buna belə deyirik,
biraz irəliyə atmaq kimi vərdişi yoxdur. Onlar baş verənlərdən gözünü çəkmir. Bu barədə şərhlərdə yazırlar, bu barədə tamaşadan sonra fikirlərini bölüşürlər. Və mənə maraqlıdır ki, indiki reallıqda bu cür iri həcmli məzmun necə belə rahat həzm olunur. Bu və başqa ziddiyyətlər haqqında danışmaq üçün bu paneldə həm söhbətlərim qarşınızdadır. Mən söhbəti Söhbətgah podkastının yaradıcıları ilə başlamaq istəyirəm. Tural Yusifov və Əli Xəyyam. Tural, hər iş günü efirdə olan radio aparıcı il ərzində yuxarı aşağı 200-dən biraz çox verilişin müəllifinə çevirir. İnternetdə stabil məzmun yaradıcısı, podcaster, belə demək olarsa il ərzində təxminən 52 çıxış edir. Mən düz başa düşürəm ki, podkasterin səhv etmək variantı demək olar ki, yoxdur. Çünki aparıcının həmişə sığına biləcəyi belə bir yer var ki, 365 gün efirdəyəm, biri belə olur efirin, biri elə. Podkaster 52 buraxılışa hazırlaşır il ərzində və ya, o da səhv edirsə nə oldu? İzah edə bilərsən bu tərəfini məsələ? Orada yanaşmanı mən biraz fərqli eləmək istəyirəm, çünki sən hətta canlı efirdə olsa belə səhv etmə ehtimalını çox minimuma endirməlisən. Çünki sən də gündəlik efirə hazırlaşmalısan. Əgər efirə hazırlaşmayıb sadəcə pultdə düyməni basıb danışacaqsansa, bu danışıq artıq 365 günə əhatə etməyəcək, müəyyən bir yerdə tükənəcəksin. Çünki sən hər gün hazırlaşmalısan, yeni bir informasiya verməlisən, yeni bir hissərvi bölüşməlisən. Yəni orada da hazırlaşdığına görə səhv etmə ehtimalın aşağı salmalısan və ya tutaq ki, mənim misalımda sənə sual veriblərsə, biraz zaman istəməlisən ki, o sualı dəqiqləşdirəsən. Hə, biraz özündən müştəbih olsan, təbii ki, səhv etmə ehtimalın 100%-dür, amma bu heç tez bir zamanda olacaq və tez bir zamanda da işi bitirəcəksən. Podcasterin isə səhv etmə ehtimalı yalnız və yalnız onun tərsliyi ucbatından ola bilər. Bu tərsliyi nə də özü tərsliyi nə, yəni sən başa düşürsən ki, səhv etmisən, məsəl üçün bir informasiya verəndə səhv informasiya vermisən, axı bu kəsilir, montaj olunur və s. Sən sadəcə tərslik göstərirsən ki, yox, o qalsın. Çünki mən həmin vaxtda o emosiyada idim, nə olar səhv demişəm, qoy bu getsin. Və ya öz məhsuluva o qədər barmaq arası yaxınlaşırsan ki, necə var, qoy elə də getsin. Bizdən əli ilə bu redaktə etmə və məzmunun istehsalı zamanı belə söhbət olur. Yəni, əli montaj zamanı yazır ki, bunu saxlayaq, yoxsa kəsək. Çünki olur ki, çünki danışırıq, biz orada daha çox emosional danışırıq, öz hisslərimizdən və fikirlərimizi danışanda müəyyən bir infonu mən səhv verə bilirəm. Çünki tarixdən tutaq ki, hansı bir şey eləmək, onu ili səhv edə bilirsən və ya... Olur. Hə, bu belə bir şey eləmək. Amma fundamental bir səhvə yol vermisənsə və ya emosiya daxil olub və ya hər hansı bir bəlkə də kimisə hisslərinə toxunacaq bir çıxış eləmisənsə, bunu mütləq sonrakı zamanda baxmaq lazımdır və çıxartmaq lazımdır. Çünki sən həqiqətən də orada bu canlı yayım olmadığına görə və o həmin emosional anı qeydə alandan sonra onu ortadan çıxartmaq olur axı. Canlı yayımda yenə də nə qədər emosional olursan ol, yenə də fikirləşməlisən ki, mənim dediyim ifadə kimisə hisslərinə toxuna bilər. Yəni orada da biraz beynində redaktə getməlidir. Yəni özünün öz senzuran olmalıdır. Nə qədər də senzuranı sevməsək də, amma bu özünü senzur olmalıdır. Amma podcaster səhvə yalnız və yalnız işinə barmaq arası yaxınlaşdıqda və tərslik etdikdə, yox, anladım, mən hər şeyi bilirəm və hər şeyi düz bilirəm deyə yanaşdıqda olur. Əli, əlavə etməyə nə isə var? Əlavə etməyə məzmunu kəsmək məsələsi ya da otokontrol dediyimiz o avtomatik senzura elə Turalın dediyi məsələ birbaşa gəlir. Efirdə, radioda daxili senzura bütün məncə düymələr yanıq olur, bütün işıqlar yanıq olur, bütün variantlar fikirləşilir, amma podkastda maksimum 1-2 variant. Sualı gerək sənə verəydim. Tamam. Bax, insanların kiçik ölçülü məzmunlara hazır olduğu, meyl etdiyi bir dövrdə podcast, 2 saatlik podcast, çox deyil. Zaman məfhumu ölçə bilmirik də. Mən radioya ya da podcastda da 2 saat ya da yarım saat yanaşma tərəfdarı deyiləm. Elə deyirsən, yarım saata çıxırsan, elə toy olur.
bəylə gəlin gedəndən sonra da davam eləyir. Amma siz məzmunun, hər dəfə bax da bizim sona qədər kəşf etdiyimiz adamın videosunun xronometrajına baxsan saat yarım toy tutmaq istəyirsiniz bizə. Baxaq, baxmayaq sualı yaranır. Ondan dolayı bu sualı verirəm ki, yəni bizim o qədər vaxtımız, hardan o qənaətə gəldiniz ki, bizim o qədər vaxtımız var siz söhbətgaha baxmağa? Biz heç nəyi demək olar ki, ölçməmişdik. Çünki bu söhbətgahda seçilən mövzu qarşı tərəfin okey maraq məsələsi nisbətən nəzərə alınır, amma biz nə danışacağıq ondan 2 saat? O məzmun olur. Biz 2 saat danışa bilirik deyə orada 2 saat söhbət var. Ona görə bəzi buraxılışlar 55 dəqiqədir. Məsələn, bəzi buraxılışlar 2 saat yarımdır, 3 saatdır. Tamam. O qonaqla gedə biləcəyi yerə qədər gedir mövzu. O Mikhail Sintex Mikhailın dediyi kimi o flow ki var, o axış var. Məncə podkastın ən böyük üstünlüyü həm də odur ki, o axışı dayandırmırsan. Radioda saat tutaq ki, birdə efir bitirsə, çox yaxşı gedən bir verilişi dayandıra bilirsən, amma podkastda dayandırmırsan axı, ya da standart YouTube verilişlərində dayandırmalısan, TV-də dayandırmalısan. Podkastda dayandırmağa məcbur deyilsən, o gedə bilər özü üçün. Tural, o zaman sən özün də bu fikirlə tez-tez rastlaşırsan ki, radioda deyirlər ki, adamlar ancaq danışır aparıcılar, bir imkan verin, bir musiqiyə qulaq asaq filan. Bax, bir ziddiyyət də budur ki, hər kəsin belə bla-bla-bla danışıqlardan doyduğu, şikayət etdiyi bir dövrdə siz danışıq janrında bir məzmun yaradırsınız da. Bu, o zarafat-zarafata deyil də, sual-cavab, bir ping-pong belə yoxdur. Bu, uzun-uzadı danışıq, belə məzmunlu danışıq. Niyə? Deməli belə, dünənləri, son vaxtlar avtostop verişində belə bir eksperiment gedir. Sonuncu, üçüncü saatda mən arada musiqi verirəm. Və dünənləri biz təxminən 10-a yaxın mesaj aldıq ki, xahiş edirik danışın, mahnı verməyin. Mahnı başqa radioda verirlər. Bu mənim üçün sürpriz oldu. Çünki hamı deyirdi ki, danışıq, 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 mahnı yoxdur. Və məntiq bundan ibarətdir də, siz hansı bir verilişdə və ya hər hansı bir məzmunun içərisində olacaq mahnını çox zaman yadınızda saxlamırsınız. Amma danışığı hər zaman yadınızda saxlayırsınız ki, bu fikir var. İki, təbii ki, radiolarla bağlı danışıq-danışıqdır, biz mahnı istəyirik. Baxır, kim danışır və nədən danışır. Təbii ki, əgər danışılan məzmundan çıxardan bir nəticə yoxdur, öyrədəcən bir şey yoxdursa, danışdığı məzmun bir dəyər daşımırsa, onda çox danışmağın heç bir mənası yoxdur və sən nə zaman fasilə verməyə lazımsa, fasilə verəcəksən və musiqiyə keçid edəcəksən. Əgər bunun daxili hissiyatın varsa və sən daxilən bunu hiss edirsənsə. Amma danışıq janrı həmişə olacaq və mənə görə bu həm radioda, həm də podkastda olsun fərq etməz. Format fərqi şeydən, yəni məzmunun istehsal olunduğu yerdən asılı olmayaraq danışıq hər zaman dəbdə olacaq. Nəyə görə? Çünki ibtidai insanlar ocaq kənarına yığışıb bir-birlərinə nəsə bir hekayə danışırdılar. Əsas məqsəd odur ki, əsas şey odur ki, sən nə danışırsan və nə qədər maraqlı danışırsan. Əgər bu 2 saat yarıma və 1 saat yarıma insanların 100 min, 80 min, 90 min, 50 min baxışları varsa, deməli orada nəsə maraqlı bir hekayə var ki, bu qədər maraq var. Yəni biz ocaq kənarında oturmuşuq həm qəbilələrimizə hekayə danışırıq. Yaxşı. Bir şey də aydınlıq gətirin. İnsanlar xəbərləri operativ aldıqlarına görə sosial şəbəkələri seçir, televiziya və radiodan, qəzetdən get-gedə çox-çox-çox uzaqlaşırlar. Onlar istəyir ki, misal üçün, hər hansısa bir olan izlədiyi adam canlı efirdəykən, orada bir şey uçsun, orada bir şey olsun, bunu canlı görsünlər. Siz öz podcastınızda baş verənlərə gecikmiş münasibət göstərirsiniz. Amma o da baxılır. Bunu necə izah edirsiniz? Düşünürəm, Azərbaycanda heç nə gecikmir axı. Yəni, Azərbaycan 100 il əvvəlki ədəbiyyatını oxuyursan, görürsən, bugün üçün də keçərlidir. Baş verən hər şey replaydədir və davamlı təkrarlanır. Ona görə biz nəyəsə münasibət bildirəndə 2-3 gün əvvəl hərdən münasibət bildirmiş oluruq. Yəni, davamlı yeni problemlərdir. Amma podkastın təklif elədiyi məncə bir xəbərə münasibət deyil. O, daha uzun gedə biləcək bir şeydir də. Məsələn, şeirlə bağlı belə bir tərif var ki, şeir oxuduqdan sonra duyğusu davam eləyən bir hərəkətdir. Amma nəsir çox da elə bir şey deyil. Podkastın da mənə elə gəl, biraz elə dadı var. Yəni, sən dinləyib onu ölçüb biçirsən və bir günlük xəbərə bir saatlıq münasibətdən daha çox
bir neçə müddət gedə biləcəyi münasibət olmalıdır. Ki musiqiyə gələndə də podkastın içində musiqinin olmağı biraz qəribə gələ bilər, amma podkast özü musiqiyə həm də rəqabət aparır. Çünki podkastın yayımlandığı platformalar, hansı ki biz birinciliyik orada, Spotify, Apple Music və YouTube Music deyək, Yandex Music deyək, bunların hamısı musiqi platformalarıdır və istər istəməz rəqabət apardığınız adamlar həm də musiqiçilərdir. Yəni orada keçid bir düymə iləndir, dalğa biraz sağa sola Madonna'nın Madonna'nın yanına düşürsən yəni. Bəli. Anladım. Burada bir dəqiqləşdirmə şəxsi ziddiyyətlər barədə. Bax, Əli kitab yazır. Tural, sən canlı efirdəsən. Əli yaxşı bilirdi ki, hər an onun kitabını açıb, bir dəqiqə deyən, 2000 filanıncı ildə bunu bu cür yazmışdın deyə bilərlər. Sənin canlı efirinlə bağlı istinad məqamı bir qədər mənə şübhəli gəlir. Çox az adam var ki, bir dəqiqə fevralın 14-də ondan söz idi dediz, söyləsinlər. Və bu vərdişindən dolayı sən özün üçün ziddiyyətli bir məqama ayaq atırsan, sən öz hansısa avtomobil barədə onun istehsalçısının verdiyi statistik göstəriciləri yox. Nəyləsə bağlı öz fikirlərini böyük bir tənqid silahı ilə silahlanmış kütlənin qarşısına çıxarırsan və onların emosional reaksiyasını görmüş biri kimi əllərinə əbədi bir kart vermiş olsan ki, hər an onu çıxarıb sənə, ən əsas, bəlkə indi yox, indi hər şey rahat həzm olunur, söhbətgaha baxırıq, amma 10 ildən sonra reallıq dəyişəndə sənə 10 il bundan əvvəl başqa cür demişdiniz deyə argument verəcəklər. Sənə bu lazım idi? Yəqin ki, bu çıxışdan sonra gedib bütün YouTube kanalımızda olan dataları silmək lazım olacaq. Bilmirəm, yəni sözün açıq mən bu barədə ümumiyyətlə düşünməmişəm Fatih. Yəni sən məsələyə daha belə daha dərinə endin ki, həqiqətən 10 ildən sonra 51 yaşında sənə bunu verə bilərlər. Tutaq ki, sənə bir maniyə yarada bilər və ya hər də bir kimsə nəyisə bir haqqında fikrin olur və həmin adam 10 ildən sonra sənin qabağına çıxa bilər və Hövsanın mədəniyyət şöbəsinin rəhbəri vəzifəsini itirmək üzrəsən. Ona görə səni saxlamağa çalışır. Hə, bu yəni bu barədə ümumiyyətlə düşünməmişdim, amma o danışdıqlarımın arasında həqiqətən də bəlkə də yəni Əli ilə bərabər o fikirləri ki danışırıq. Bu bizim bir kafeteriyada bir görüş zamanı danışdığımız fikirlərdir. Biz indi artıq onu dinləməyə və izləməyə götürüb təqdim eləmişik ki, biz əslində bir-birimizdən bu cür söhbət edirik, bu mövzularda danışırıq və münasibətimiz bundan ibarətdir. Təbii ki, orada həm dünya görüşümüzlə bağlı qəbul edilməyən və həmçinin bizim üçün, yəni cəmiyyət üçün hələ hazır olmayan bir mövzular da var. Amma qorxum var mı? Yox. Ehtiyat edirəm mi? Yox, ehtiyat etmirəm. Nəyisə dəyişə biləcəmsə, buna görə narahat deyiləm, yəni silmək lazımsa silərəm. Amma nəyisə dəyişə bilməyəcəmsə, ondan da narahat deyiləm. Yəni, mən indi hal-hazırda o axına buraxmışam ki, heç bir şeydən narahat olmayayım ki. Yəni, sən bundan ləzzət alırsan və sən bunu edirsin. Bəli, bu məsələn, işi görməkdən mən ləzzət alıram və davamlı görməyə də düşünürəm və planlaşıram. Çünki bu işi davamlı gördükdə daha yaxşı effekt ala bilirsin. Bu ziddiyyət deyil, amma dəqiqləşdirmək istəyirəm. Əli, podkastların yalnız radio ilə müqayisə edilməsini bir, korrekt hesab edirsən mi? İki, bu səni qıcıqlandırmırmı ki? Yəni, imkan verin işimizi görək. İndi nəşriyyatları təhsil nazirliyiləri ilə məsələn müqayisə edirlər, oradan girim. Deyirlər ki, təhsil artıq ölüb və nəşriyyatlar, məsələn, Pinguin nəşriyyatı götürür və mühəndis yetişdirə bilər, amma sistematik təhsilin yerinə heç nə verə bilməzlər. Ən pis universitet belə mənə elə gəlir, ən yaxşı nəşriyyatlara rəqabət apara bilər. Podkastın radio ilə müqayisəsi, podkast həm də TV şovları ilə müqayisə olunmalıdır. Çünki görüntü artıq podkastın içinə daxil olub. Musiqi ilə müqayisə ola bilər. Hətta dost məclisi ilə də rəqabət apara bilər. Çünki siz orada süssəz, bəli. Bəli, biz çünki icazə vermirəm mən. Yayımdan sonra. Amma tək rəqibinin radio olduğunu düşünmürəm. Çünki radio ilə arasındakı fərq daha böyükdür nəinki. Amma buna baxmayaraq, ənənəvi podkast video görüntülü deyil. Yəni, ənənəvi podkastda video üçün yer yoxdur. Söz yox ki, siz mənə
Joe Rogan'dan başlayarak bütün diğer video podcastları misal getirebilirsiniz, ama sizin özünüzün en az izlenmiş videonuz, məhz video görüntünüz olmayan, yalnız audio, ses xətti kalmış podcastınızdır. Söhbətgah, sona kadar podcastı ya yox? Podcastım. Çünkü podcastın bir neçə elementi ki var. Məsələn, orada belli bir dəsti xət, belə deyək də, yəni gedişat yoxdur. İçində belə bir nəsə haşiyələr gəlib, hansısa bir çarxa keçid etmir. İçində bir yayımın içindeki time kodlar ancaq söhbət üzərinə qurulub. Bu time kodlar ona podcast deməyimiz əsas verir. Amma görüntü artıq, biz söhbətgaha başlayanda görüntü var idi. Spotify görüntü pluginləri əlavə eləmişdi. Apple Music, Apple Podcast artıq görüntülü podcasta keçir. Və görüntü, məncə podcastı dəyərləndirməyə çalışdıqda görüntüdən daha çox toxunduğu mövzu olmalıdır. Məsələn, indi elə adını çəkdiyim podcastlara baxanda onlar çox səliqəsizdir efir. Masanın üstü dağınıq, 4-5 qonaq əvvəldən yiyilmiş pizzalar üzərindədir. Hətta Elon Musk gəldi orada narkotik vasitədən istifadə etdi. Hamı, nə bilim, başladı tənqid etməyə, neçə milyard itirdi. Yəni, o dağınıqlıq əslində görüntü olaraq çirkli bir şeydi. Və heç kimdə o, yəni o çirkə çox dözə bilmirsən, amma görüntüdən daha çox mənə elə gəlir ki, orada danışılan o time kodlar, bölünmüş time kodlar çox böyük əhəmiyyət kəsb eləyir. Həm də danışanın üz cizgiləri və bunu deyən zaman emosional olaraq üzü necə idi? İnsan onu həm də görmək istəyir. Çünki tutaq ki, radioda belə bir şey var da, sən səni görmürlər deyə, sən elə danışmalısan ki, o səni təsəvvür etməlidir. O təsəvvürü həm də görüntü tamamlayır ki, bu cür danışdı, deməli əlini belə qaldırdı, gözü belə qalxdı və o hisslər ona əlavə bir action verir, o hərəkət verir ki, o səninlə bərabər gülür, sənin hisslərini yaşamağa başlayır, bəlkə də sənin hərəkətlərini təqlid etməyə başlayır, danışıq tərzini kopyalamağa başlayır. Yəni insan beyni biraz fərqli işləyir. Bəzən görüntü o sadə bir görüntüyə də baxa bilir, uzun müddət bir otaqda çəkilmiş filmlər var məsəl üçün. Orada ancaq bir otaqdır və orada keçirilən dialoq daha önəmli daşıyır. Anladım. Və ya parlaq bir şeylərə baxmalısınız. Bu mənim söhbətgah podcastına olan suallarım idi. Onların fəaliyyətində hər hansısa başqa ziddiyyət görürsünüzsə və ya sizi əlinizə düşmüşkən maraqlandıran suallarınızı vermək istəyirsinizsə, qarşınızdakı qeyd kitabçalarında qeydlərinizi aparmağı rica edirəm. Az sonra biz Cırtdan Show barədə danışdıqdan dərhal sonra həm İlham Qasımova, həm də Tural Vəliyə vermək istədiyiniz sualları ünvanlaya biləcəksiniz. İlham, xoş gördük bir daha. Xoş gördük, əziz marketing sevərlər. Xoş gördük, Fatih. Mən hazıram. Bax, Cırtdan obrazının özü barədə ən tənqidi fikir ondan ibarətdir ki, o Azərbaycan uşaqlarına və azərbaycanlılara rüşvət haqqında ilk master klassı keçən obrazdır. Yəni, ədəbiyyat şünaslara inansaq, Azərbaycan uşaqlarına nənəsinin əli ilə əbbəy verib, kiminsə boynuna oturmağı Cırtdan öyrədir. Şounun baş qəhrəmanı Cırtdan qalmalıdı ya yox? Maraqlıdır. Bu prizmadan yanaşmamışdıq. Ən azından əminəm ki, auditoriyadan soruşsaq ki, yaxşı, birinci sual auditoriyaya verim. Cırtdan Show da kimlər olub da əlini qaldırın, əziyyət deyilsə? Əla. Azlıq təşkil ki, övladları olan. Digərlərinə xəbərdarsınız ümumiyyətlə, nədir Cırtdan Show? İcazə verin, mən ətraflı biraz danışım. Deməli, böyüklər və uşaqlar üçün, sonradan bəlli oldu ki, böyüklər üçün də interaktiv bir şoudur. Kongres mərkəzində keçirilir, yeni il ərəfəsində. 2019-cu ildə dekabr ayında 10 gün ərzində bizim artıq 3-cü şoumuz keçirdi. Bizə 74 min adam baxmışdı. Və ilk biletlər satışa çıxanda ilk gündə 14 min bilet satılmışdı 24 saat ərzində. iTicket şirkətinin məlumatına görə bu haradasa Bakıda keçirilən UEFA futbol oyunları ilə bir idi və yaxud bəlkə də ondan da üstün idi. Bu biraz ətraflı məlumatdır. Nəyə görə biz Cırtdanın üzərində dayandıq? Çünki ən azından Cırtdanı çoxları tanıyır.
Amma cırtdanın əməlləri ədəbiyyatçılar məncə bilir. Həqiqət nədir? Ya adı əməllərindən daha populyardır. Bəllidir. Və hətta dərinə getsək də belə Tarantino'da Bastardslarında gedib onlar Hitler'i yandırmışdılar. Filmdə elə deyildi, həqiqət elə deyildi. Daha başa düşülən misal məncə tam əksini edən misal üçün Bayram Nurludur. Ki əməlləri adından daha populyardır mən düşünürəm. Biz onu hər dövrün öz cırtdanı var. Biz onu qəhrəmanlaşdırmaq istəməyəcəyik, bəllidir. Amma nədən cırtdanı seçdik? Ən azından doğum adı bizimkidir. Deməli, bizim üçün seçim nə idi? Yəni ki, marketing formundayıq deyə, marketing prizmasından danışım. Xaricdən gətirmə, uşaqların çox sevdiyi başqa bir personaj ola bilərdi. Amma biz bilərək seçim edirdik. Göyçək Fatimə, Məlik Məmməd və cırtdanın arasında. Cırtdanın üzərində dayandıq. Nəyə görə ki? Çünki valideynlər, uşaqlar heç tanımırlar cırtdan kimdir. Amma valideynlər tanıyırlar. Kimliyi isə qalsın bizim üzərimizə. Çünki yaxşı, 90-ları götürsək, o vaxtı cırtdan kimi yalan danışmaq, bir-birini atmaq dəbdə idi. Düzdə ona görə personaj bəlkə o vaxtdan belə həqiqə olunubdur. Amma zamanə dəyişir, biz başqa şeyləri təbliğ eləmək istəyirik. Ona görə cırtdanı dəyişirik, xeyirxax, yəni ki, bir qəhrəman kimi təqdim eləyirik uşaqlara. Artıq belə yadlarında qalsın. Əla. Sən şounun ideyasını ssenari müəllifinə danışanda, bədii tərtibatına başlananda, o obraz ilk dəfə cızılanda heç bir adam olmadı ətrafda desin ki, yəni Azərbaycanda hələ heç bir tamaşa o qədər bir həftəyə tamaşaçı yığa bilmədi ki, bu qədər bahalı bir hekayəni səhnəyə qoyasız. Hamı. Kimlə söhbət edirdi? Hamı deyirdi ki, bu işə getməyin, çünki bu çox çətin işdə alınmayacaqdı. Ən azından maliyyəti 400 minə yaxın idi. 400 min manata yaxın idi. İlk şounu biz bu məbləğə qoymalıydıq. Quruluş verməliydik. Bunun üçün şounu ən azından 40 min adam izləməliydi ki, maliyyət çıxsın. Qazancdan heç kəs danışmırdı. O zaman Azərbaycanda uşaqlar üçün gətirilən xaricdən belə olsun, Disney'in üzərindən, Rusların cizgi filmlərinin üzərindən olan tamaşalar ən çoxu 4000-5000 yığırdı. Düşünün ki, biz özümüz üçün 40000 hədəf qoymuşduq. Hardan gəldi bu bizdə, bu güvən ki, bizdə alınacaqdı? Biz araşdırmalar eləmişdik ki, bazar boşdur. Valideynlər var, yəqin ki, çoxlarınız valideynsiz. Uşağımı hara aparım, belə bir sual var idi. Mənim özüm üçün də var idi ki, uşağı əylənməyə keyfiyyətli bir yerə aparmalıyam. Yoxdur. Tamaşalar təbii ki, var idi, amma şov yeni il ərəfəsində keyfiyyətli bir şey vermək üçün yox idi. Ona görə bir hədəf qoyduq üzərimizdə. Niyə cırtdanı seçdik? Hamı deyirdi ki, yox, elə şey eləməyin. Uşaqların tanıdığı bir personajı götürün. Disney'dən olsun belə filan. Birinci, yəni ki, milli qurur hissi içimizdə var ki, bir iş görürük, nədən özümüzükini görməyək? Nədən xaricdən gələni biz genişləndirək, uşaqlara sevdirək. Dedi ki, yox, özümüzün üzərindən gedək. Və mən bir qərar vermişdim ki, bir qurur hissi ki, olacaq ki, bizdə bu hər şeyin üstün gələcəkdir. Təbii ki, maliyyət çox olmalıydı. Ucuz bir şey eləsəydik, deyəcəkdilər ki, əşi, bu nədir? Yəni, bizimkilər pis şey yaratdılar, yedməyəcəkdi. Yəni, məncə, hər bir şey bunu şamil eləmək olar. Restorana da belə. Yəni ki, bizim mətbəxti bəlli sevirik, amma keyfiyyətini, yəni ki, təmirini biraz zəif eləyirsənsə, deyirlər ki, əşi yox, gedməyək. Amma çox maliyyət bıraxırsanızı, keyfiyyətli bir şey eləyirsən, gedirlər. Bəzilər də sual verə bilərdi, bileti necə satacaqsa, dedi ki, 30 manata. O bizlər 50-yə satırdılar. 50-yə satırdılar 2000 nəfərə, biz 40000 nəfərə bunu satmalıydıq, 30 manata. İndi marketoloqlar çoxdurlar zalda, yəqin ki, oturub hesablasa, deyəsəz ki, çox riskli işdir. Bəli, riskli idi, amma biz bu riskə getdik və nəticədə 74000 adam, ilk tamaşamıza 40000 adam baxdı. Biz maliyyəti geri qaytardıq. Növbəti ildə artıq 74000. Azərbaycan tarixində heç bir tamaşa, səhnə göstərisi bu qədər 10 gün ərzində bu qədər seyirci yığmamışdı. Biz danışdıq o barədə ki, bu daha doğrusu Söhbətgah podkastında mən baxmışdım ki, şou özü zərurətdən yaranıb, İlham günlərin bir günü uşaqları aparmağa yer axtarırmış, görüb ki, onu tələblərinə cavab verən yer yoxdur və cırtdanı yaradıb. Niyə uşaqlar üçün yaradılmış şouya yekunda valideynlər daha çox sevinir?
Valideynlər əminəm ki sevinirlər. Yəni ki şov keyfiyyətlidir. Onu valideynlər özləri də etiraf edirlər. Yəni ki bəlli olur ki 200 nəfər adam şovun üzərində çalışır. Və soruşanda ki niyə Cırtdan adını qoyursunuz? Yox uşaqlar tanımırlar. Fikri davam eləyim. Dedim ki yox biz marketinq olaraq bizim auditoriyamız valideynlər olmalıdır. Ki xatırlayırlar, hə, cırtdanımız var idi, indi rebranding, restyling olunmuş bir formada bizə təqdim eləyəcəklər. Məncə budur, çünki valideyn uşağı da artıb gətirir ki, gedək-gedək nəsə maraqlı bir şey var. Uşaq gəlir, ora düşür, onun xoşuna gəlir, ondan sonra da valideyn də içində o hissi tapır ki, mən düzgün qərar vermişəm. Budur məncə, yəni ki, valideynlər gətirir. Sonradan artıq uşaqlar alışmağa başladılar. Dedilər ki, ikinci il mənə gətir, üçüncü il gətir. Deməli, bizim marketing strategiyamız düzgün idi. Tam əksinə getdik. İstənilən malı soruşarsınız ki, yəni ki, dondurma olsun, filan şey olsun. Üzərində bir cizgi filmi qoyurlar, uşağa ünvanlanır. Uşaq tanıyır bu cizgi filmi qəhrəmanı, deyir ki, bu dondurmanı istəyirəm. Biz əksinə getdik. Biz valideyn üzərinə getdik ki, valideyn uşağı dart apar bu şovuya. Ən vacib məqam. Hər kəs bilir ki, uşaqlarımız indi, belə deyək də, həyətdə oynamaq vərdişini itirirlər. Masa üstü oyun təklif eləsən, həvəsli olmazlar və planşeti görəndə ümumiyyətlə uşaq valideynlərin adını səhv sala bilər. Və hər şeyin telefona yerləşdiyi bir dövrdə uşaqlar üçün tamaşa qurmaq ziddiyyət deyil. Sən yenə onlara deysən ki, oturun və 75 dəqiqə hardasa səhnəyə baxın. Bu ziddiyyət deyil. Orada balaca bir hilələr var, biz onları qaçmağa da imkan yaradırıq, şarlardan oyun var filan, amma yenə də bu multimediyadan uzaq bir şeydir. Səhnə təsviri, yenə də soruşum, indi çoxlar, yəqin ki, teatrlara da çox gedmirsiniz. Yəni ki, filmə gedərsiniz, multimediya janrı, ən azından Netflix-dən filan axşam evdə filmə baxarsınız. Biz uşaqlara bu vərdişi yaratmaq istəyirik. Bu bizim ana fikrimizdir, belə deyək ki, uşaqlar teatra alışsınlar bir. İkincisi, planşetlə rəqabət əbəririk, bəli. Amma istənilən valideynindən soruşsan ki, indi planşeti verirlər, uşaq başını qatsın da, deyirlər ki, 20 dəqiqəlik verirəm, eybi yox, sonra götürərəm, yalandır, 2 saatlıq verirlər. 3 saatlıq, 4 saatlıq. Amma yenə də o istək var ki, uşağı hara aparım, əyləndirim. Uşağı qovursan, əyətdir ki, get futbol oyna, oynamır. Deyir ki, mənim digital futbolum var, filan şey oynayıram. Yenə də valideyn məcburən aparır uşağı. Və digər məsələ var, bizdə keçmiş Sovetdən qalma bu yeni il ərəfəsi var, yeni il kultu var ki, mütləq mən gedib Şaxta babanı görməliyəm, uşaq ona əl vurmalı, şəkil çəkdirməlidir. Bizdə o Şaxta baba yoxdur, ən azından biz imkan verməyə ona şəkil çəkdirsinlər, digər personajlar var. Amma biz bu yeni il kultu var deyə mütləq biz gedib əylənməliyik, mütləq 50 manat, 100 manatım varsa mən bunu uşağıma xərcləməliyəm, bunu eləməliyik. Biz də bunun üçün məkan yaratmışıq. Yəni burada eləyin, keyfiyyətli eləyirik. Gəlin baxın, zövq alın. Mən olmadığım illərdə tamaşaçılardan soruşurdum ki, bu il nə ətrafında cərəyan edirdi də hekayə, Cırtdan şouda. Heç kəs mənə ssenarini normal danışa bilmirdi. Mən görürəm ki, onlar xoşbəxt çıxırlar. Mən görürəm ki, oradan qapıdan çıxanda məmnundular. Verdiyim pulu tam çıxartdım. Uşaq əyləndi azdır, mən özüm də o şara toxunmaq imkanı əldə etdim filan. Yəni, necə olur ki, hamı üzündə təbəssüm, könlündə bir xoş hisslə kongres holdan çıxır, amma bu hissin nədən dolayı onda yarandığını təsvir edə bilmir? Bu da yenə mən dedim ki, planşetdən biz rəqabət aparırıq, düzdür rəqabət aparırıq, amma sonuçda bu yenə də vizual, audiovizual məhsuldur. Yəni, tamaşaçı gəlib oturur, orada müxtəlif janrlar var bizdə. Lazer şovdan tutmuş, yəni ki, müxtəlif texnoloji həlləri tapmış bir fənlər var. İstənilən halda uşaq baxır və uşaqla böyükün şovusunun fərqi odur ki, böyük müziklə oturub baxa bilər, filmə baxa bilər, tamaşaya baxa bilər, dərin mövzu axtaracaqdır. Çıxalacaqlar sonra, tamaşadan sonra söhbət edir. Uşaqlar üçün buna ehtiyacı yoxdur. Uşaqlara yalnız action lazımdır, hər şey partlasın, fırlansın, yıxılsın. O demək deyil ki, yəni ki, dramaturgiya sadədir, bəllidir, sadədir. Amma show, attraction özü fərqlidir. Yəni ki, uşağın gözü və marağı daima 75 dəqiqə olmalıdır səhnədə. Biz bunu yarada bilirik. Ona görə də bu baxımından biz planşetlə yaxşı rəqabət apara bilirik. Amma yadda qalmır, yadda qalmasın da. Önəmli deyil o. Dadı qalır burada, gələn bir də gələcək. Yaxşı. Başqa və sonuncu mənim müşahidə etdiyim ziddiyyət bu biletlərin qiymətidir. Yəni mən bu sualı artıq 10 aydır uşaq bezi almağa başlayan bir insan kimi vermək istəyirəm. Niyə uşaqlar üçün
her şey, o cümleden tamaşa da bahadır. Bahadır, bəli. Biz de, ben de yani iki oğlan atasıyım, başa düşürüm ki, her şey bahadır. Ama yani ki, nisbət məsələsi var. Bezlər bir tərəf, digər. Ama xərcləyirlər bizdə valideynlər, uşaqlar. Ümumiyyətlə bizim mentalımız da odur ki, mən özümə pul xərcləməyəcəm, hər şey uşağa verim. Biz bundan yaxşı mənada istifadə edirik. Keyfiyyətli məhsul veririk. Yenə də heç kəs deyə bilməz ki, siz bizim pulumuzu uğurladınız. 36 manatdır bizdə ön sıralar, arxa sıralar 6 manatdır. Amma şovda olanlar görürlər ki və bu rəylərdə də yazırlar ki, yəni ki bundan 2 qat da biz hazırıq bu şovu verməyə ki, bunu görməyə. Çünki ən azından son şovumuzun maliyyəti 800 min manata yaxındır. Düşünün, 800 min manat. Hansı tamaşa və yaxud film, film büdcəsindən çoxdur şovunun maliyyəti. Düşünün, bu qədərdir. Təşəkkür edirəm suallara, cavablarınıza görə. Çox sağ olun. Hiss edirəm ki, bizim qonaqların da sualları var. Xahiş edirəm, əllərinizi qaldırmaqla işarə edəsiz. Pərviz Əzimovu ilk əlini qaldırdığına görə mikrofonu birinci ona veririk. Allah köməyimiz olsun. Salam, xoş gördük hamını. 3-4 il əvvəl Milli Marketing Forumuna gələndə simaların bir 90%-ni tanıyırdım. Amma indi çox az adam tanıyıram. Ya mən networkingimi azaltmışam, ya da çevrə çox dəyişib. Hamını salamlayıram, kimlə görüşə bilməmişəmsə. Sualım İlham bəyədir. Bir məsələdən danışdı ki, planşetlə mübarizə aparırlar və burada əsas məqsəd həm də insanlarda o ənənəvi teatr mədəniyyətini uşaqlarda formalaşdırmaqdır. Bir valideyn kimi mən də bunun üçün çalışıram. Cırtdan şounun axırıncı dekabr ayında olan və Novruz bayramına özəl proqramında olduq. Hər iki şouda uşaq çox xoşbəxtdir. Yəni, əylənirdi, xoşbəxtdir, Fatihin dediyi kimi valideynlər daha xoşbəxtdir, şar üstündə dava edirdilər və s. Mən bunu davam etdirmək məqsədindən uşağı dedim teatrlara davamlı aparım, yəni cırtdan şov hər ay olan deyil və izləməyə başladım, axırıncı musiqili dram teatrda uşağı şovaya apardım. Tamaşanın adı Məşə Çaqqalsız Olmaz deyə bir tamaşa idi. Tərtibat o qədər pis idi ki, uşaq 10-cu dəqiqədən sonra çıxmaq istədi, yəni o qədər bərbad bir tərtibat. Səs, akustika və s. Biz deyirik ki, insanlar teatra gedmir. Bəyək siz də dediniz ki, teatra gedmirlər, yəqin ki, dijital platforma. Sizcə bizim teatrlar, uşaq teatrları olsun xüsusən də, yaxşı kontent vermirlər deyə biz gedmirik, yoxsa yaxşısını da versələr artıq biz gedməyəcək, dijital uduzublar onlar? Yox, heç uduzmayıblar, yox, uduzmaq məsələsi yoxdur, çünki birisi çoxdur, kontent çoxdur, zəifi də var, yaxşısı da var. Sizin bəxtiniz gətirmədi, siz zəifinə düşdünüz, yenə cəhd eləyin. Yaxşısı da var içində. Ən azından uşaqlarda özümüzdə bu teatr tərbiyəsini eləmək lazımdır, çünki daxil aləm zənginləşir, insan keyfiyyətləşir. Başa düşürsünüz, o önəmli məsələdir. Teatra mütləq getmək lazımdır. Xoşunuza gəlmirsə bunu yazmaq lazımdır. Tamaşanın ortasında durub qalxıb demək lazımdır ki, pissiz, zəifsiz mən çıxıb gedirəm. Gələndə və yaxşı şey quracaqlar, inanın mənə. Tamaşaçı mütləq bu fikrini bildirməlidir. Boş-boşuna pul verdim, çıxdım, getdim, küstüm, bir də gəlmirəm, olmasın. Elə inkişaf olmayacaqdı. Rəyi bildirmək lazımdır. Çox sağ olun, Pərviz. Bu etirazla bağlı deyim. Bir tamaşaya getmişdim. Elə İlham bəyin qonağı olduğu podkastımızda həmin tamaşanı tənqid eləmişdim. Rejissorum mənə yazmışdı ki, səni döyərəm. Ona görə orada çıxıb şey eləmək biraz çətin. Ondan sonra idmana yazıldım da, mən belə başa düşdüm. Daha bir sualımız var. Hamısı döyə bilmir, yəni ki, rahat yazın. Mən də hər birini salamlayıram. Adım Orxan Mikayıl, Aqvarin şirkətindən. Sualım marketing baxımından olacaq. Siz hər bir üçünüzə sualım var ki, siz öz sahənizdə artıq rəqibsizsiniz. Rəqibsiz olmaq, rəqabəti zəiflətmək keyfiyyət aşağı sala bilərmi? Çünki istər Cırtdan şov olsun, istər Tural bəyin və ya Əli Xəyyamın podkastlarının rəqibi yoxdur. Bu getdikcə sizi ya bazarda mövqesizləşdirmək, biznesi zəiflətmək və daha aşağı keyfiyyət edə bilər. Yaxşı sual. Deməli, eyni məsələ avtostopla da bağlıdır. Sözün açıq, mən dəfələrlə bu barədə danışanda hətta podkastlarda belə deyirəm ki, rəqib olmadığına görə, yəni alternativ, yeni ideya, yeni fikir, yaradıcı yanaşma olmadığına görə, təbii ki, öz sokunda qaynamaq səni geri ata bilər. Ona görə mən xəyalən səhər mampası ilə
rəqabət aparıram. Yəni onlar yeni nə elədilərsə, mən yeni nə edim. Baxmayaraq ki, biz bir-birimizə rəqib deyilik, ayrı-ayrı vaxtlarda yayımlanırıq. Çünki sadəcə mən paralelimdə görürəm ki, yoxdur. Yəni bu ya eyni şeyin biraz pis kopyası ola bilər və ya format olaraq eyni yaxınlaşdırmağa çalışır və yeni yanaşma olmayanda təbii ki, sən geri düşə bilirsən. Podkastda da eyni mövzudur. Yəni eyni cür eləməyə çalışırlar. Mən də bunu eləyim. Bu yaxşı deyəsəm buna gedim. Hətta bununla bağlı araşdırma da var. Buna deyirlər parlaq obyektlər sindromu. Bu xəstəlikdir. Hardasa nəsə parlaq bir şey görürsə onun kopyasını çıxartmağa çalışmaq. Ancaq mən onunla məşğul olum deyə gedib onunla məşğul olanda, təbii ki, o bunu edən adam səndən daha çox qabaqda olduğuna görə, daha yaradıcı yanaşdığına görə sən onun kimi yaradıcı ola bilmirsən. Yekunda o yenə monopolist olur. Bəli, bu bizi geri ata bilər. Ata bilər. Yekunda biz o rəqabətsizlikdən əziyyət çəksək, ona görə biz məsələn qərar vermişik ki, söhbətgah Türkiyə ilə artıq bizim 4 buraxılışımız var söhbətgah Türkiyə. Türk podkast içərisinə girməyə çalışırıq. Çünki orada rəqabət güclüdür. Onda biz inkişaf edəcəyik. Azərbaycanda isə ancaq kopi və biz də belə danışaq kimi eləyəndə onda bizim geri qalma ehtimalımız çox böyükdür. İlham əlavə etməyə sözün var mı? Var. Mən bir balaca düşünürəm ki, fikirdə yanılırsınız. Deyirsiniz ki, bizim rəqibimiz yoxdur. Bizim rəqibimiz var. Çünki biz əyləncə sektorunda çalışırıq. İndi demirəm ki, biz nəyisə istehsal edirik, turşu və yaxud nə bilim, yuyucu maddə ki, bizim rəqibimiz yoxdur. Biz monopolistik bazarda falan belə deyil. Bizim rəqibimiz tamaşaçının özüdür. Onun maraqlarıdır. Əgər sən onun marağını cəlb eləyə bilməsən, qutardı getdi. Yəni ki, işin olmayacaq. Biz hər dəfə böyük bir qüvvə ilə mübarizə aparırıq. Mübarizə yaxşı mənada. Yəni ki, istəyirik ki, insana növbəti addımda, növbəti dəfə daha maraqlı bir şeylər təklif edək. İstər söhbətgah olsun, istər biz olaq, istər film olsun, başqa hər bir yaradıcı həmişə rəqabət aparır. Mümkünsüzdür o. Daha bir sualımız var, buyurun. Hər kəs salamlayıram. Adım Rauf Quliyev. Öncə söhbətgahı bir qeyd etmək istəyirdim. Həqiqətən eyni podkastın həm görüntülü, həm Spotify versiyasını dinləmişim. Tamamilə fərqli bir şeylərdir. Görüntülü olanda daha aydın çatır, duyğusal olur. Böhran, mediada böhran və aclıq dövründə yaratdığınız məhsullara görə hər birinizə ayrılıqda təşəkkür edirəm öncə. Və sualım söhbətgahı ondan ibarətdir ki, bugün YouTube trendində olan buraxılışları, musiqiləri, söhbətgah nə zaman kanadalaşdıracaq? Belə bir proqnozunuz var mı? Çox çətindir. Yəni o mənə elə gəlir ki, biz YouTube trendini açanda tamamilə ümidsizliyə qapıla bilərik. Bayaq məsələn rəqabətlə bağlı belə bir şey oldu. Mən düşünmürəm ki, biz sadəcə Azərbaycandakı podkastlarla ya da serial Azərbaycandakı seriallarla rəqabət aparır. Türkiyədə olan məhsul sadəcə Türkiyədə baxılır və digər türk dilli dövlətlər də ondan istifadə eləyə bilirlər və onlar bizim kimi, misal üçün deyim, bizim kimi rus dilində podkasta öz ana dilləri kimi məhsul kimi baxa bilmirlər ya da biz Türkiyə türkçəsində olan məhsullara özümüzünkü kimi başa düşürük. Biz həm də onlarla rəqabət aparırıq, seriallarımız həm də onlarla rəqabət aparır. Bir nəfər mahnı single-ın çıxardır, qayıdıb deyirlər ki, bu türk müğənnisinin mahnısı yaxşıdır ya da bu rus müğənnisinin mahnısı yaxşıdır. Mənə elə gəlir ki, podkastın trendinə baxacağımız yer YouTube deyil. Biz orada ailəmizin yaşlı üzvünə çiğ yumurta yedizdirmirik ya da bir-birimizə belə yaxşı zarafat eləmirik ya da bugün podkast makyaj eləyəcəm demirik ki, vizual olaraq orada ön plana çıxaq. Bizim trenddə rəqabət aparacağımız yer musiqi platformalarının ya da podkast platformalarının trendingləridir. Ora mənə elə gəlir, baxmaq lazımdır. Təşəkkür. Buyurun. Salam, mənim adım Günel Quliyevadır. Mənim sualım daha çox Tural bəyə və Əli bəyə yönləniləcək. Mənim iki sualım var. İkinci sualı yəqin Fatih bəydən də cavab istəyəcəm. Tural müəllim, Əli müəllim, əgər sizin layihəni, yəni Tural müəllim, Əli müəllim aparmasaydı, o nə qədər uğurlu olardı? Bu birinci sualımdır. İkinci sualda icazə versəz, indən səsləndirərdim. Forbes jurnalı bildiyiniz kimi reytinglərlə yəni fərqlənir və 2020-ci ildə Forbes jurnalı dünyanın ən varlı podkastçıları adlı bir siyahı buraxmışdı. Forbes
Russia səhv etmirəmsə 2021-ci ildə belə bir siyahı bıraxmışdı. Azərbaycanda belə bir siyahı olsa ora kimlər daxil ola bilər? Çünki biz niyə bu sual verirəm? Biz Azərbaycanda Forbes jurnalının nəşrinə başlayırıq və maraqlı olardı ki, fərqli reytinqlər orada yerləşdirilsin. Belə bir reyting olsa kimlər orada ola bilər Azərbaycanın? Təşəkkür edirəm ki, birinci sualınız ikincidən daha asandır. İlk öncə onun sualı cavablandı. Söhbətgaha başqa adam aparsaydı, yəqin ki, adı söhbətgah olmayacaq. Çünki söhbətimiz əsnasında biz ötən ilin avqust ayında Əli ilə, hətta yazışma ilə biz müəyyənləşdirdik ki, kanalın adı nə olsun. Və çox təsadüfdür ki, ötən il avqustun 10-da YouTube kanalı biz yaradanda mən daha sonra ona fikir verdim ki, avtostop verilişinin yarama tarixi ilə eyni düşüb avqustun 10-una. Başqa bunu adama təsadüf adlandırırsınız, mən belə başa düşürəm. Mən belə başa düşürəm, bunu xoş təsadüf. Ya nəsə bir o fəlsəfədə var, hər təsadüf zərurətdir, hər zərurət də təsadüfdür. Amma uğurlu olacağımı baxırıq, mənə hesab etmirəm ki, biz belə filosofu və dünyanın Azərbaycanın ən ağıllı insanları və zəkalarıyıq. Təbii ki, bizdən də ağıllı və fikirləri dəyərli olan insanlar da var. Onların da kanalı maraqlı ola bilərdi. Sadəcə bizim amma onlar necə danışacaqdılar çox önəmli məsələdir. Çünki fikirləri maraqlı və yanaşması maraqlı olan insanlar var, amma bir də görürsünüz fikrini çatdırmaqda çətinlik çəkirlər. Cümlə quruluşunda söz oyunu oynaya bilmirlər. Biz media adamlarının əsas xüsusiyyəti ondan ibarətdir ki, biz söz oyunu oynaya bilirik və ya sözlə yaxşı təsvir edə bilirik. Hətta Azərbaycanda yazıçı var ki, kitab haqqında yaxşı danışa bilmir. Biz onun kitabını daha yaxşı təsvir edə bilirik. Tural bəy, sadəcə siz bəlli bir auditoriyanız var idi. Yəni bu auditoriya sizinlə birlikdə gəldi qulaq asmaq ki, Tural müəllim, Əli müəllim nə deyir? Yəni o siz bəlli bir auditoriya ilə gəlmişsiniz artıq. Tutalım ki, mən Günel olaraq və mənim bir kolleqam Əhməd biz onunla bir yerdə podkast eləsək, bu nə qədər uğurlu olardı. Çünki bizim bir bəlli auditoriyamız yoxdur. Niyə uğurlu olmasın ki? Başlayın. Mənim hər zaman dediyim bir şey var. Uğurlu olmarıq desəniz, əvvəldə desəniz, siz heç vaxt uğurlu olmayacaqsınız. Siz öncədən proqramlaşdırırsınız ki, mən bunu edəcəm. Və o işin arxasınca gedirsiniz. Yəni İlham müəllimin dediyi misal var orada. Ki, mənə dedilər ki, eləmə. Get Disney personajı eləyin. Təsəvvür edin ki, orada bir Ələddin və ya Əli Baba 40 quldur falan olsaydı, o indiki cırtdan səviyyəsində bir şov olmayacaqdı və ya davamlı olmayacaqdı. Yəni, siz sadəcə başlamalısınız, siz sadəcə yerinizdən durmalısınız. Sadəcə biz birinci çəkilişimizi bir kafeteriyada iki mobil telefona çəkmişik. Və salam, yəni siz sadəcə başlayırsınız. Orada onu maraqlı edən sizin fərqli yanaşmanızdır. Siz fərqli yanaşacaqsınızsa, bugün ola bilər ki, 100 nəfər dinləsin. Amma siz səbirlə, davamlı surətdə, heç nəyə baxmadan, kiminsə fikrinə qulaq asmadan, hədəfə doğru getsəniz, siz ona çatacaqsınız. Çünki sizi daha çox tənqid edən insanlar bu işdə iş görə bilməyən insanlardır. Bax, sizi kim tənqid edir? Əgər Fatih mənə tənqid edirsə, Fatihin bir backgroundu var, aparıcıdır və müəyyən bir işi var. Mən o tənqidi qəbul edirəm. Amma heç bir iş görməmiş, həyatında domino oynamaqdan başqa heç bir işi olmayan insanın mənə elədiyi tənqidi mən qəbul eləmirəm. Onu adekvat hesab etmirəm və heç onu fikir də vermirəm. Düz yolunuzu gedəcəksiniz. Bəli, uğurlu olacaq, narahat olmayın. Öz yolumuz xəttinə çox uyğun bir mesaj verir Tural müəllim. Mən ikinci suala keçid əsnasında sizin ilk videonuzda deyildiyi kimi iki telefona çəkilən videonuzdan sonra biz daha keyfiyyətli çəkiliş gördük deyə xanımın sualına diqqətinizi yönəltmək istəyirəm ki, bu o deməkdir ki, Söhbətgah podkastının indiki gəlirləri onların ölçülməsinə imkan verir və Forbes siyahısında sıralanmasına pul işinə mən baxıram. Pul işinə Əli baxır. Yəni yer verir mi? Xahiş edirik Əli müəllim bu barədə elə cavab verəsiz ki, sanki bu sualı mən yox, vergi xidmətinin əməkdaşları verdi. Sponsor məsələsi indi mən özüm də marketinq əsaslı bir backgrounddan gəlirəm də. Vahidlər var, ölçü vahidləri. Bu ölçü vahidləri faydalı məzmuna dəstək, yəni bu bir xeyriyyətçilik deyil də, mən çox yaxşı məzmun gördüm, oraya dəstək olub istəyirəm Azərbaycan ziyalılığına qatqı verim zad. Yox, sözsüz ki, vahidlər var, məsələn, ölçü vahidi baxış sayı ola bilər, trendə düşmə ola bilər, daha sonra insanların bir-biri ilə danışması ola bilər. Amma podkast biraz elə bir şey deyil.
baxış sayı çox da ölçülə bilən bir şey deyil. Danışıq məzmunu bircə ölçülə bilir. İnsanlar nə qədər bunun haqqında postları save eləyirlər, ya da paylaşırlar, ya da bir-birlərinə danışırlar. Podcastı əsas, bizim podcast sponsorlarımız var, okey, amma əsas ayaqda tutan iyanələr və patronlardır. Hansı ki, onlar bir neçə paket var Patreon saytında və girirlər, məzmuna iyanə eləyirlər. Hər hansı onların adlarının çəkilməsi bəlli bir paketlərdən yuxarı sadəcə bizim eləyə biləcəyimiz maksimum onlar üçün bir şeydir. Amma və biz bunun hesabat videolarını yayımlayırıq ki, bax, məsələn, kamera dəyişdi deyirsiniz, biz iki böyük işıq almışıq, studiyomuzu dəyişmişik, böyük bir studiyaya keçmişik, artıq orada bir neçə veriliş çəkə biləcəyik. Amma Forbes siyasına düşmək üçün kameralar azdır, var. Yoxsa necə? Azərbaycan siyasi üçün eləyirsiniz, Azərbaycanda varlı podcasterlar, orada da birinci yerdə olarıq. Yəni, çox da şey eləmə. Anladım. Yox, vergisi verin. Təşəkkür edirəm. Təşəkkür edirəm. Son bir sualı alacağıq icazənizlə. Son bir sualı. Salam. Yaxşı, son iki sualı alacaq. Mikrofon kimdədir? Məndədir, məndədir. Bu tərəfdə. O tərəfə. Hər birinizi salam. Gözlənir mi? Öncəliklə, möhtəşəm çıxışlar və möhtəşəm işlər üçün təşəkkür edirəm. Seyran Qurbanzadə, təşkilat komandanın üzvüyəm. Sualım İlham bəyədir. İlham bəy, dediniz ki, səhnədə pür diqqət yarada bilirsiniz və uşaqlar üçün. Bu pür diqqəti planşetlərdən uzaqlaşdıra bilirsiniz. Belə bir həqiqət də var ki, hər kəs, hər bir uşaq planşetdən uzaqlaşmır və müəyyən aralıqlarla valideynlər onu, diqqət edən valideynlər belə müəyyən aralıqlarla uşaqlara verir. Niyə cırtdanın mobil versiyası olmasın? Niyə onu sevənlər daim görüb, yəni istifadə edən uşaqlar sizcə daha çox maraqla gəlməzmi? Mobil app barədə ümumiyyətlə düşünürsünüzmü? Anladım sualınızı. Yəni ki, cırtdan şoudan sonra hansı məhsullar ortalığa çıxa bilər? Bəli, o cümlədən yəni digital filan filan filan. Bəli, bu proyekt üzərində təbii ki, biz işləyirik. Böyük şou yaradandan sonra kütləvi şəkildə cəmaət bu şouya gəlirsə, uşaqlar gəlirsə, bir çoxlar arasında tanınırsa, bu deməkdir ki, buradan istənilən yəni, marketing qaydalarına olaraq nə məhsullar var, hamısı çıxa bilər. Cizgi filmindən başlayaraq, application-dan başlayaraq, merchandising, franchising, hər şey, nə xarici sözlər varsa hamısını da səsləndirə bilərim. Hamısından eləyə bilərik və bu hamısı nəzərdə tutulubdur. Təşəkkür. Bu arada daha 5 dəqiqəmizin olduğunu deyiblər deyə çox yığcam şəkildə sizdən sual alacaq. Daha sonra burada əyləşən simpatişni. Salam, hər birinizi salamlayıram. Xoş gəlmisiniz. Sualım İlham bəyədir daha çox. Mən özüm dizaynerəm. Səhnə tərtibatı ilə bağlı sualım var. Yəni uşaqların diqqətini cəlb eləmək çox çətindir. Çünki onların vizualları hələ tam formalaşmadığına görə keyfiyyətli kontent vermək lazımdır ki, daha yaxşı formalaşsın. Və gələcəkdəki uşaqların vizuallarının yəni keyfiyyətli olması üçün daha vacibdir. Sadəcə siz nələrə diqqət edirsiniz? Məsələn, teatr daha fərqlidir, səhnə tərtibatı, belə deyim, kontentin özündən başqa səhnə tərtibatı da maraqlı olmalıdır ki, uşaqları cəlb edəsin. Çünki bəzi uşaqlar var ki, onlar vizuala daha çox diqqət verirlər. Mən özüm də şəxsən həmişə elə olmuşam. Yəni, əsas aspektlər nələrdir burada? Baxın, özümdən bir nümunə çəkim. Broadway-da Chicago şovusuna getmişəm. Baxıram ki, səhnədə 6-7 nəfər var, 50 plus xanımlar və belə əzələli, mən Catherine Zeta-Jones gözləyirdim, başqaları çıxıbdı. Bu musical idi, ifa edirdilər, bir balca bir tər gəldi Chicago filmindən sonra. Müxtəlif janrlardır. Ən azından uşaqlara başa salmaq lazım ki, tamaşaya gediriksə, səhnədə sən geniş tərtibat görməyəcəksən, əhvalat görəcəksən. Yaxşı ifa görəcəksən, musiqi görəcəksən filan. Şouya gəlmişsənsə, bəli, bunun bəlli qaydaları var. Bunlar həm youtuberlərdə bundan istifadə edirlər. Yəni, uşaq kanallarını izləsəz görərsiniz. Hamısı rəngarəng, qışqıran, belə qəribə səslərlə uşağın diqqətini cəlb eləmək üçündür. Biz bunu belə bayağı formada eləmirik, təbii ki. Yaraşmamız biraz yaradıcıdır. Həm də gələcəyi düşünərək, siz demişkən, bu hüceyrələr indidən qoyuruq da, buğdaları indidən qoyuruq ki, onlar böyüsünlər, daha keyfiyyətli bir şeyə qoyulsunlar. Meyyarlarımız yenə də keyfiyyət, yenə də təbii ki, biz məsləhətləşirik bu peşəni bilən adamlarla da və obrazları səhnəyə çıxardan da.
rənglərdən tutmuş, hər bir incəliklərə qədər. Hamısı düşünülür, bəli. Təşəkkür, buyurun. Salamlayıram hər kəsi. Dünən mən özüm təqdim eləmişdim, burada yenilər varsa adım Hikmətdir. Familiya Mustafayev, Avita Şirkətlər Qrupunun qurucu ortaqlarından biriyəm. Fatih Bey, təşəkkür edirəm sizə ki, belə duzlu, biberli suallarınızdan ziddiyyət yaratdınız. Çox maraqlı gəldi biz iş adamları üçün də. Həm fikrim var, həm sualım var. Əvvəla, cırtdan personajı çox uğurlu personajdır. Marketing və brendinglə məşğul olan kollegalarım da yəqin ki, sözümü təsdiqləyərlər. Çünki 7 hərfin 2 heycada birləşdirilməsi və cingiltili samitlərin orada olmağı həmişə yadda qalan bir şey cırtdan. Necə ki, Google 7 hərf bir heycada birləşdirilmə. Ona görə uğurlu seçilib bu ad. Bu fikrimdir. Sualım İlham bəyədir. Cırtdan nə vaxt beynəlxalq arenaya çıxacaq? Ümumiyyətlə, belə bir planınız varmı? Və yaxud da ki, Cırtdanın Hollywood'a qədər gedib çıxma şansı varmı? İkinci sualım, niyə məhz ildə bir dəfə? Axı Cırtdan Şaxta Baba deyil. Bəlkə biz elə edək ki, Cırtdan üçün darıxanların gəlib onu görmə şansı yaradaq onlara. Bəlkə Cırtdanın bir evi olmalıdır. Və yaxud da ki, onu görmək üçün bir məkan olmalıdır. Belə bir ideyanız varmı ümumiyyətlə? Var. Deməli, sualın birinci hissəsi, beynəlxalqa çıxmaq pandemiyadan öncə bu işlər gedirdi və indi də davam edir. Cırtdan adı ilə mi olacaq və yaxud başqa cür olacaq, onu bir balaca sonra açıqlaya bilərəm. Bu işlər görülür. O ki, qaldı Cırtdan evinə, yəqin ki, hansısa bir teatr nəzərdə tutursunuz ki, daim olsun. Bu, maliyyətə bağlı məsələdir. Yeni il kultu bizi xilas eləyir ki, adamlar gəlirlər, mütləq Şaxta babanı görmək niyyətindən, artıq Cırtdanı görmək niyyəti ilə gəlirlər və biz 74 min adama baxır, göstərə bilirik tam şovunu. Bu zaman biz bunu davam edə biləcəyik. 40 minə düşsək bu şov alınmayacaqdır. İldə iki dəfə deyil, bir dəfə deyil, iki dəfədir. Novruz bayramında da göstəririk. Orada Kösa Keçəl ətrafında oluruq. Amma o ki, qaldı ki, daima bir məkanda olsun deyə, şov bu formatda yenə də əhalimiz azdır. Bizə gərək 200-300 min adam il ərzində baxa bilsin ki, şov bu səviyyədə göstərilə bilsin daima il ərzində. Necə ki, bu formatın əksini, əslində bu formatı biz haradan mən düşünmüşdüm. Las Vegas'da Cirque du Soleil, məşhur Cirque du Soleil var, onların stasionar şovları var. Bunlar çox bahalı şovdurlar. Yəni ki, dünyada bəlkə görə biləcəyiniz ən keyfiyyətli, ən bahalı şovlardırlar. Avropada demirəm, sırf Las Vegas'da. Çünki Avropada Cirque du Soleil səyahət eləyərkən bunlar stasionar şov deyirlər. Bunlar daşıyırlar, hər dəfə nəsə qururlar. Amma stasionar şovu, məkan özəl üçün bu şov üçün düzəlibdir. Və düşünün, orada daima turistlər gəlir və hər gün onlarda sold out-dur. İki dəfə şovunu göstərirlər, 2000-li, 3000-li zallar hər gün sold out. Ona görə də kütləmiz biraz azdır. Uşaqları çoxaldın, hörmətli əhali. Uşaq əyləncə mərkəzi ola bilməzmi məsələn? Həppiləndə olmasın, Cırtdan olsun. O da var. Onu nəzərdə tuturam. Bəlkə bunu biz daha belə keyfiyyətli şəkildə. Bütün planlar var, bunlar hamısı var, bəli, düşünülübdür. Təşəkkür edirəm sualınıza görə və son iki dəqiqəmizi seksist olmayaq deyə xanıma istəyərdim mikrofonu. Bir az əvvəl söz vermək istədiyiniz xanıma ötürək. Lap əvvəldə əllərinizi qaldırsaydınız, daha çox vaxt ayırmış olardıq. Salam bir Yatan daha. Yatan Çarminki moderator pis görür. Fida Mikayelzadə. İlk öncə İlham bəyə söyləmək istəyirdim fikrimi. Mən uşaq sektorunun təmsilçisi olaraq, uşaq əyləncə sektoru demək istəyirdim ki, deməzdim ki, Cırtdanın rəqibi yoxdur. Rəqibli istəyənlər çoxdur. Valideyn olaraq Cırtdanın hər çıxışında olmuşuq, amma trikata gəldi Bakıya. Bilmirəm, xəbəriniz var idi yoxsa yox. Trikatanın tədbiri demək olar ki, birə-bir Cırtdan idi. Yəni, göydən şarlar düşdü, müxtəlif interesində belə şeylər gəzirdi zalın içində və uşaq birdən durdu, dedi ki, mama, etəjəni Cırtdan, deyir, bu trikata niyə belə dəyişib olub da? O, görüb axı, trikata necə olur? Və biz onda düşündük ki,
Bunu çox güman ki bizim təşkilatçılar eləyib. Çünki Trikata Rusiyadan gələn proqramda özlərinin bəlli bir proqramı var idi və proqramın yarısında adiyyatı olmadan kəsilib elə interaktiv şeylər verilirdi və siz sizin tamaşa gedən zamanlarıydı səhv eləmirəmsə. Biz hər ikisinə getdik. Rəqib olmaq istəyənləriniz çoxdur, amma məncə hələ çata bilmirlər. Çünki kontent, musiqi tərtibatı, səhnə tərtibatı hələ ki öndəsiz. Buna görə sizə təşəkkür edirik ki, yəni uşaqlarımızı teatrı sevdirə bildiniz. Və bir də orada bir fikir var idi, bayaq söylədilər ki, uşağı teatrı apardıq, 10 dəqiqədən sonra uşaq durdu. Söyləmək istəyirəm ki, mən özüm sonuncu dəfə kukla teatrına getmişdim, ağlayıb çıxmışdım, heç 5 dəqiqə oturmamışdım, o çox uzun illər zamanı idi. Amma öz oğlumu artıq 4 ildə aparıram. Kukla teatrı çox dəyişib, çox interaktiv tamaşalar göstərirlər və uşaq sona qədər oturur. Yəni demək istəyirəm ki, bizdə teatr inkişaf edir. Və növbəti sualım Fatih bəy, Tural bəyə olacaq. Qısa deyəcəm, vaxt azı, digərlərinə də vaxt çatsın. Tural Əsadov, Leyla Quliyeva, İlkin Həsəni, Fatih, Tural, siz Tural. Nəyə görə bizdə diksiyası təmiz, səlis, qramatını danışan diktorlarımız yaşları bəlli yaşdan sonraki yaşda, niyə yeni nəsildə, bəlkə burada jurnalistlər oturub, aparıcılar oturub, inanın biz... Böyük ana layihəmiz var, proyektimiz var. Biz ora gəncləri işə götürürük və bizə çox tənqid olunur ki, niyə görə rus dilli auditoriya axtarırsınız, rus dili danışan. Biz yəni, o barədə biraz şeyə çıxa bilirik ki, müştəri rus dili də gələ bilir. Amma nəyə görə məhz rus dili meyilli insanların diksiyası daha təmizdir? Düzdür, Azərbaycan sektorunda oxuyan, çox təmiz danışan gənclərimiz var. Amma nəyəsə görə, elə dünən ATV telekanalının direktor da buradaydı, imkan olmadı sadəcə sualı vermək. Kanallarımızın çoxunda özünüz də razı olarsınız ki, səlis danışa bilməyən, hərif səhvi eləyən, sözləri vurğusunu belə düzgün qoya bilməyən aparıcılarımız çalışır da. Nəyə görə yeni nəsil yetişmir? Təşəkkür edirəm. Çox sağ olun, minnətdaram. Bilirsiniz, çox heyif ki, bu sual bizim müzakirə panelimizin müzakirə müstəvisindən çox uzağa düşdü. Amma ona görə də icazənizlə çox qısa cavab verib, təfsilatı ilə fərdi yazışmada və ya bir başqa cür Tural gilə yazmaqla cavabını yəqin ki, ala biləcəksiniz. Mən sizinlə çox razılaşardım, əgər bugünkü forum 2012-ci ildə baş tutsaydı. Amma... müstəqilliyimizin son, yəni ki, bu 30 ilində bu istiqamətdə ilk illərdə bəlkə heç bir iş görülməsə də, sonra bu problemin aktuallığı qaldırılsa da, son bir neçə ildə bu məsələnin həlli üçün ciddi iş görülür. Həm kanallar tərəfindən, həm fərdi şəkildə kimsə əgər bu qabiliyyətlərini inkişaf elətdirmək istəyərsə, bu mənada onlar üçün yerlər, məkanlar var və aranızda əgər bunu etmək istəyən olarsa, mən özümü demirəm, bununla məşğul olan həmkarlarımız və müxtəlif diksiya akademiyaları sizə yardımcı ola bilərlər. Amma çox sağ olun ki, bu məsələni aktual hesab edirsiniz və dilimizin keşikçiləri sırasındasınız. Təşəkkür edirəm. Bugünkü bu paneldə bizə diqqət ayırdığınız üçün, suallarınız çox olsa da əfsuslar olsun onları səsləndirə bilmədiyiniz üçün bir daha həm təşəkkür edir, həm də xatırlatmaq istəyirəm ki, hər üç spikerimizə fərdi şəkildə sosial şəbəkələr üzərindən yazmaqla sizi maraqlandıran və ürəyinizdə qalan suallara cavab tapa bilərsiniz. Bu heç çətin olmayacaq, onlar əl çatandır. Bizə bu qədər vaxt ayırdığınıza və belə maraqla bizi qarşıladığınıza görə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun.